Vaxtınız xeyir. Leyli və Məcnun 3-cü hissəsi, 4-cü hissəsi ilə davam edəcəm sizlərlə. Deməli, bundan əvvəlki videoları çox qısa-qısa 10 dəqiqə, 10 dəqiqə çəkdim ki, sıxılmayasınız. Ona görə hissələr biraz çox ola bilər. Baxın, bu hissəni oxumağa da ehtiyac görmürəm. Ona görə elə bunun məzmununu oxuyaq sizlərlə. Bu hissədə Məcnunun atasının Leyliyə elçiliyə getməsi və rədd cavabı alması. Söz cövhərinin alıcısı bazarı belə qızışdırdı. O qoca qəm içində aciz qalıb Məcnunun zəncirlənməsi fikrinə düşdü və bildi ki, əgər Leyli olmasa, onu sakitləşdirmək mümkün deyil. Burada artıq Məcnunun atasından söhbət gedir ki, deyir, o qoca bildi ki, Leyli olmasa, Məcnunu da sakitləşdirmək mümkün deyil. Bu hansı hissədən sonra olur? Artıq onlar bağa gedirlər. Bağda Leyli ilə Məcnun qarşılaşmasından sonra Məcnun atasına deyir, mən qayıtmayacağam, mən artıq eşqə əsir olmuşam. Onu istəməyi lazım bildi. Bax, bu qocanın fikridir. Başına ali və böyük şəxslər, deməli, qoca təşkil etməyib, ali və böyük şəxsləri yığır. Çam ümidi ilə Arsunun Kəbəsinə üz tutdu. Arsunun Kəbəsinə üz tutdu deyəndə, yəni Leylinin atası gilə getdi. Leylinin atası xəbər tutan kimi uca rütbəliləri və böyükləri topladı. Bax, bu da böyük adamlarla gedir. Leylinin atası da rütbəli, böyük adamları toplayır. Və uşaqlar, yadınızda qalsın ki, Leylinin atası testlərdə düşə bilər ki, Məcnunun atasını pis qarşıladı, ona üzü vermədi. Xeyr, o rütbəli, böyük adamları yığır ətrafına və Məcnunun atası gilə qonaqlıq verir. Çox yaxşı qarşılarına çıxır. Çünki ikisi də yüksək təbəqənin insanı idi. Qarşılamağa çıxdılar və birlikdə evə gəldilər. Dəfələrlə xoş gəldin. Görürsən, deyir, xoş gəldindən sonra min kərə gəlişiniz xeyirli olsun dedi. Hamı şam kimi oturdu. O isə sərf kimi ayaq üstə qaldı. Qonaqların ürək arzularına çatdırmaq üçün misli bərabər olmayan və burada deyil, yeməklərlə dolu bir süfrə açdı. Süfrəyə yığışdırıldıqdan sonra o qoca dərdini tədriclə açdı. Yəni yavaş-yavaş açdı. Ey qüdrəti ilə qəbilələr qəbiləsi, hamı sənin vasitənlə öz arzusuna yetir. Əslim, nəslim sənə məlumdur. Deyir, yəni mənim əsliyim, haradan gəlməyim məlumdur. Hökmünə minlərlə ev tabidir. Əməlim xurma ağacı bar verib. Tanrı mənə bir cövhər veribdir. Bu nadir incimi bir ləl ilə qarşılaşdırmaq istəyirəm. Görün, Məcnunun atası nə gözəl bir bənzətmə yaradır. Deyir, Tanrı mənə cövhər verdi. Həmin cövhəri ləllə qarışdırmaq istəyirəm. Onlar bir-birinə qovuşdurub, ürək sevincinə mən nail olum. Eşitmişəm sənin də mənim incimə yaraşan bir dənə ləlim var. Lütf elə, kərəm və yardım göstər. Atasına deyir, Leylinin atasına. O, ləlinlə mənim incimi əzizləndir. Sevgili öz kölgəsini bəsləsin və gül sərvin sayəsində olsun. Sözümü anla, qəflətdə də qalma. Bu xeyir işdir, gecikmə. Əgər bu arzum səndən yerinə yetsə, məndən nə diləsən dilə. Yəni, Məcnun atası deyir ki, sən əgər mən dediyimi versən, yəni qızını bizə versən, sənin hər dediyi də edəcəyim. O sərb boynunun atası, gizli xəzinənin əjdahası lütf ilə cavab verdi. Deməli, Leylinin atası sərb boylu, gizli xəzinənin əjdahası kimi təsvir olunubdur. Ey müdrük və mənim kimi övlad tələsinin əsri. Baxı, deməli, Leylinin atası hər ikisini də övlad tələsinin əsri adlandırır. Xoş gəlib, səfa gətirmisən. Bizi yerlərdən götürmüsən. Xitabın, yəni mənə dediyin sözlər çox çətindir axı. Heç bilmirəm cavabını da necə verim. Bilirəm ki, sənin qohumluğun mənə şərəfdir. Bax, Leylinin atası onunla qohum olmağı özünə şərəf adlandırır. Ancaq varisin çox qəribə övladdır. Yəni Məcnun qəribədir. Xalq ona deyir Məcnun deyə təyin edir. Mənim qızım niyə? Bax, burada Məcnun görürsünüz, balaca yazılıbdır. Yəni bir dəliyə gəlsin, varsın. Div ilə pəri dost ola bilərmi? Burada artıq Məcnunla Leylini bənzədir. Məcnunu divə, pərini, qızını da pəriyə. Olmaz, söz açma, sus. Bu tədbir ilə xasiyyətini dəyişib, sevdasına əlac eyləsən, əhd edirəm, Leyli onun olsun. Deyə, yəni bir şərtim var ki, deməli Leylinin atası şərt qoyur. Sən deyir, onun sevdasını dəyişib, ona əlac eləsən, mən də əhd eləyirəm ki, mən qızımı ona verəcəyəm. Təbii ki də bu Məcnunun atası onu sonradan Kəbəyə aparır ki, oğlunun dərdinə çarə qılsın. Növbəti hissə Nöfəlin Məcnunla söhbəti olan hissədir. Deməli, Nöfəl bir gün onun qəzəlini eşidir və həmin qəzəlin kim olması ilə maraqlananda və bəlli olur ki, bu Məcnundur. Abituriyentlərə ən çox bu hissədən sual düşür. O vaxt bir xoşbəxt ədalətli adlı sanı qılıncı çox çətinliklə düyünü aça bilən Nöfəl adlı bir zəmanənin məşhuru var idi. Ədalətli, adlı sanlı və xoşbəxt biri idi. Həm
eşq yolunda çox yürümüşdü. Deməli, bunun da eşq yolunda vaxtilə əzab-əziyyəti var. Həm də çox zəmanə zülmü də görmüşdü. Bir gün məclisdə Məcnunun qiymətli dürə bənzər qəzəli oxunur. Onun səlis üslubunu, yandırıcı sözləri Nofəlin diqqətini çəkir. O kimdir deyə soruşur. Deyirlər ki, bəs ey şah, onu bir ay Leyli nəzərdə tutulur. Bir ay özünə vurğun edibdi. Yəni Leyli onu özünə vurğun edib və rüsvaylığı özünə peşə edib, yəni Məcnun həmişə heyvanla, vəhşilərlə bir yerdə gəzir. Nofəl buna daha da maraq salır ki, mən Məcnunu görmək istəyirəm və beləliklə yoldaşları ilə sahiləyə yollanır Nofəl. Onu bir küncdə atılmış və ağlar görür. Halını yaman gündə görür. Ətrafında quşlar, vəhşilər bürümüşdü və heyvanlar hətta onu dövrəyə almışdılar. Vəhşilər qoşunu görüb öz sıralarını başlayırlar dağıtmağa və Nofəl Məcnuna çatanda vəfadar deyə o vəfadar Məcnuna çatıb mehribanlıqla deyir. Yəni vəfadar, vəfalı adam mənasında. Ey xəstə, bu nə əzabdır ki, sən çəkirsən? Niyə özünə ziyan eləyirsən? Bu hissəni deyən Məcnunun dostları da bunu demişdi onu gəzməyə çıxaranda. Eynilə Nofəl də deyir. Vəhşilər sənin qədrini deyir, nə biləcək? Həmcinslərinlə oturdur, yəni kişilərlə hal əhlini istə, sərgərdandan səhralara düşmə. Dövlət huma quşundan deyir, yəni sən dövlət istəyirsənsə get huma quşundan istə. Xəzinə istəyirsənsə əjdahadan istə. Neçə ki qəmxarın da mənəm, qəm çəkmə. Yəni deyir, əgər sən sevgi, eşq istəyirsən, sevgivə qovuşmaq istəyirsənsə məndən istə. Çünki sabah yarın sənə yar olar. İşin qızılla ötsə, inan ki, deyir, mən gedib Leylinin atasına qızıl verəcəm, qızıl tökəcəm, çam alarıq, qızı sənə verər. Əgər yox, Leylinin atası qızılla sənə verməsə, vuruş istəsə, mən o zaman qan tökəcəm, yenə də Leylini sənə alacağam. Deməli, Nofəlin başlayır Leylinin atası gilə hücuma. Deməli, uşaqlar birinci və ikinci hücum eləyir. Birinci hücumda Leylinin atası qalib gəlir. İkinci hücumda isə Nofəl qalib gəlir. Nofəl qalib gələndən sonra artıq Leylinin atasından qızı almalı idi ki, müharibə olmasın. Leylinin atası da deyir ki, bəs mənim qızım nişanlıdır. Mən qızımı Məcnuna vermirəm. Versəm də sənə verərəm də. Yəni o dəlidir. Nofəl də bunu eşidəndə ki, qız nişanlıdır, həmçinin atısan var. Nofəl təbii ki də o bilmirdi ki, nişanlıdır. Ona görə əl çəkir, deyir ki, yəni mən səndən nə var dövlət istəmirəm, nə var dövlət istəyirəm, nə də ki qızılı istəyirəm də. Mən bilmirdim ki, sənin qızın nişanlıdır. Elə ki Rum pəhləvanı ox çəkib Şam əhlini əmrə tabe etdi. Türk silahı qalib çıxdı. Bax, birincidə Türk silahı qalib çıxdı. Ərəb qoşunu isə məğlub çıxdı. Adətlə yenə iki ordu vuruşmağa qərar aldı. Bax, uşaqlar, Türk silahı deyəndə Leylinin atası gili idi. Ərəb qoşunu deyəndə Nofəlin qoşunu idi. Bax, bu birinci vuruşma idi. Pəhləvanlar artıq ikinci dəfə də vuruşmalı idi. Pəhləvanlar ox əl atdılar, baş kəsildi, qan töküldü, can bədəninin evini tərk etdi. Bunun üçün oxlar deşik açdı. Əql başlarının bəlasında həddən aşdığını görüb başqa yol seçdi. Oxlar zirehlə sancıldı. Elə bil gül budağa qönçə bağlanmışdı. Qisası əvvəlki vuruşdan fərqli olaraq bu çox qəşəng bir bənzətmədir uşaqlar. Yəni qanı sancılmışdı. Qanı bir növ qönçəyə bənzədir də. Qisası əvvəlki vuruşdan fərqli olaraq Nofəl bu dəfə qalib çıxdı. Deməli, ikinci döyüşdə ərəblər qalib oldu, amma türklər isə məğlub oldu. Türk deyəndə Leylinin atası gili nəzərdə tuturam. Leylinin atası başını açdı, gözündən qan yaş tökdü, acizəni dedi: "Ey başçı, müdrik və ədalətli şahların şahı, əgər bu iztirabı Leyli üçündürsə, cavabında deyir, mən yox demirəm. Ancaq adət belədir, bir qadına iki ər ayıbdır axı, çünki mənim qızım başqasına nişanlıdır. Leyli qəbilədə bəs nişanlıdır. Əbədilik yolu nicahla bağlıdır. Əgər hökmün bu qaydanı pozursa, bari qızı özgəyə deyir vermə, sən özün al Nofəl. Məcnunu istəmir. Gül yarpağımızı bada vermə, namusumuzu fənaya vermə." Nofəl dedi: "Ey şərəflilərin seçilmişi, mən də ədalət və insafa qarşı deyiləm. Mən ancaq vəfa və vicdanam, gövhər xəzinəsini bağışlayanam. Şüarım amansız zülm deyil, ölçülərim məhəc daşı ədalətdir." Uşaqlar, burada səhv eləmirəmsə, bunun daha geniş orijinalında belə bir şey var ki, Nofəl artıq ikinci döyüşdə qalib olanda Məcnun başlayır ağlamağa. Doğrudan Məcnunla çatışmır. Deyir ki, bəs o mənim sevdiyim qadının atası idi, sən ona qalib gəlmirsən, mən belə sevgi istəmirəm. Ona görə Nofəl artıq sevgidən əl çəkir. Özünü də bu məcaradan acizlərə etdiyin zülmdən xəcalətliyəm. Məqsədim öz muradıma yetmək deyildi, yəni mən özüm üçün istəmirəm Leylini. Bir sınmışa mumiyaya dərman istəyirdim, yəni Məcnuna dərman. Bir xəstəyə sağlamlıq diləyirdim. Gördüm ki, bu
tələb çətin tələb imiş. Xəstə əlacısızdır, deməli Məcnunun xəstəliyini əlacısız adlandırır. Zülmündən peşman olmuşam. Qoy bu səhvimi o şərəfli Allah bağışlasın. Bax Növfəl artıq peşmançılığını dilə gətirir. Deyir ki, məni Allah bağışlasın və mal-dövlətin mənə lazım deyil, nə də qızı istəmirəm. Əyalın da sənin olsun. Əyal deyəndə qızdır. Get indi o xətərdən arxayın ol. Bundan sonra şərdən qorxma. Bunu dedi, silahını açdı və öz ölkəsinə üz tutdu Növfəl, yəni Ərəbistana. Məcnun Növfələ dərdini izah etməsi. Məcnun dedi, ey Zəmanənin yeganəsi, çox cua tədbirlə cəhd etdilər, mənə yardım göstərmək istədilər, lakin Pəri divə tabe olmadı. Və bunu atası elçiliyə gedəndə deyirdi, divlə Pəri necə ki bir yerdə ola bilməz. Bunu eynilə Məcnun da deyir. Torpağı çox qızıl töküldü, bir fayda olmadı. Sən də bilirəm lütf çoxdur, nə fayda var? Məndə deyir bəxt yoxdur. Məcnun özünü bəxtsiz adlanır. Bilirəm ki, sürmə göz işığını artırır. Yəni o vaxtda uşaqlar indiki sürmələrlə nəzərdə tutmayın da. O vaxt gözə sürmə çəkirlər. O da gözə çox xeyirli idi. Deyir göz kördürsə, bəs həmin sürmənin nə xeyri olacaqdı? Bəxtimə inamım yoxdur. Murada çatmam da çətindir. Ah, qorxuram bu iş başlayandan və işdə sən də istədiyin kimi bitməyə. Həm sevgilim mənə yar olmay, həm də bütün dostlarım dönüb mənə düşmən olur. Deməli Məcnunun 2 dənə qorxusu var idi ki, deyirdi ki, qorxuram ki, bu işdən sonra sevgilim mənə yar olmaya, həm də ki, dostlarım da düşmən ola. Bilirəm ki, bəxtim yamandır. Sənin vermək istədiyin fayda mənə ziyandır. Bax, Məcnun deyirsən mənə fayda verməksən, halbuki həmin fayda ziyandır. Bəxtim sifətində bir qəzəl var, daim mən onu deyirəm. Burada artıq Məcnunun qəzəli. Biz bundan əvvəlki hissələrdə Leylinin qəzəli haqqında danışmışdıq. Kimdə ki vəfa istədim, deyir ondan əziyyət gördüm. Vəfasız dünyada kimi gördümsə vəfasız görmüşəm. Kimə ki dərdimi söylədim, mən ondan dərman istədim, onu özümdən də betər bir dərdə düşmüş gördüm. Kədərli könlümdə heç kəsi qəmi yox etmədi. Səfadan dəm vuran dostlar, riya əhli gördüm. Suyun ətəyindən yapışdım, axarı mən üz döndərdi. Güzgüdə sədaqəti umdum, orada gözlədiyimin əksini gördüm. Ümid qapısına ayaq bastım, sərgərdanlıq qismətim oldu. Hünər ipinin ucundan yapışdım, əlimdə əjdaha gördüm. Göylər qara baxtımın ulduzu 100 dəfə mənə göstərdi. Nə vaxt baxdımsa mənə, bədbəxt onu qara gördüm. Füzuli, dünya əhlindən üz çevirsən eyib tutma, ona görə ki, hər kimə üz tutmusan, onu 100 bəla gördüm. Yəni bu Məcnun qəzəldir. Abituriyentlərə inanmıram burdan düşə. Leyli İbn Səlamla nicah edilməsi. Deməli uşaqlar artıq Leylinin İbn Səlamla nicah edilməsi nişanlıydı axı. Burada da nicaha girməsindən söhbət gedəcək. Əfsanə qoşan rəvayət sahibi hekayəti belə başladı. Bir nadir dost var idi, vəfalı idi. Adı da Zeyd idi. Zeyd Məcnunun dostudur. Zeynəb adlı bir qıza vurulmuşdu Zeyddə ki, həmin gözəlin əsri idi və bunun da əziyyət-əziyyətini çəkmişdi. Bir çox məzəmmətlər, danlaqlar görmüşdü və o kədərli, zavallı idi. Özünü Məcnuna bənzədirdi və Məcnun kimi idi. Leylinin ərə getdiyini ağlar yəqin edən kimi özünün rəngi saraldı, pis oldu Zeyd. Dedi ki, bunu mən Məcnuna necə yetirəcəm və Leylinin ərə getməsini gəl Məcnuna deyir. Məcnun deyir, ey vəfalı dostum, yəni Zeyd, qəmli çağlarımda qəmküsarımsan, yəni mənə dərd ortağımsan. Söhbətimi həmişəki deyil, şadlığın hər günkü kimi deyil. Sənə nə olub, söylə. Axı bu artıq deyə bilmir, amma üzündən oxuyurdu Məcnun onu. Elə bil qurumuş çöp vuruldu. Zeyd yanaraq dedi, ey bəlakeş. Məcnun, yəni deyir, dünən bəxt ulduzun sənin qaraldı, dövrün sən yazdığın zülm etdi, yarın İbn Səlama qismət olsun, sənin qismətin isə yanıb sızlamaq qaldı. Sevginin özgə məclisinin şamı oldu, sənin qismətin ürək oduna dözmək oldu, Leyli başqasına yar oldu, indi get, bundan təsəlli al, sənin fəğanın, ahın, gecələr oduna yanmağın, sümbüllərin fəryadı zay oldu. Məcnun bu xəbəri işləndə ahının alovu göylərə qalxdı, uşaqlar burada mübaliğə işlənibdi, vəhşilər içində bədbəxt bir nalə çəkdi, əlinə qələm aldı, dildarına məzəmət dolu, yəni şikayət dolu başladı məktublar yazmağa. Qələm əhli əhvalatı yazanda hekayəti belə möhürlədi ki, zəmanə dərinə düşmüş xəstə Məcnun ata-anası gecə-gündüz qaxınc içində idi. Nə gecəsi vardı, yəni Məcnun ata-anası çox dərdlər çəkirdi. Bu hissənin indi sizə işarələdiyim yerlərinin qısa məzmununu verəcəm. Deməli, Məcnunun atası, anası nə gecəsi vardı, nə də gündüzü var idi. Və beləliklə Məcnun dərinə əlac tapa bilmirdilər. Və Leylinin atasına Məcnunun adını çəkirdi ki, mənim qızım nişanlandı, o birinci üstümüzə Növfəli saldı. Artıq bu bizim namusumuza ziyandır. Və o İbn Səlama deyir ki, qız artıq sənindir deyə, o namus bizim deyil də, o sənin namusundur. Onu dəf etmək lazımdır. Dəf elə, o sənin düşmənindir. Daha sonra Məcnunun atası bunları, yəni gəlir, kimə deyir?
demək istəyir. Elə Məcnuna demək istəyir, Məcnunun atası və o oğlunun yolunun izini tutur. Başlayır qanlı göz yaşlarını, görür ki, yerdə qanlı göz yaşları var. Məcnunun atası da həmin qanlı göz yaşlarını izləyir. Amma deyir ki, gecənin qaranlığı gündüzü əvəz edəndə, artıq qaranlıq olanda axı bu izləri görə bilmir. Deyir o yolu seçmək daha da çətinləşmişdi və Məcnunun atası görün Məcnunu necə tapır. Bu hissədə nədən danışılır uşaqlar? Deməli, Məcnunun atası dedik ki, onun göz yaşlarının izinə düşür. Sadəcə qaranlıq olanda artıq həmin qanlı göz yaşlarının izini görmür və görür ki, uzaqdan bir işıq var idi. Birinci elə bilir ki, ərəb qəbiləsi nəsə çör-çöp yandırıbdı, amma gəlib görəndə bir nəfəsin burada mübaliğə vardı. Məcnun bir ah çəkmişdi ki, onun ahı bir alov kimi göylərə qalxmışdı. Görür ki, yəni bu çör-çöpün yanması deyil və bu Məcnunun ahı idi. Məcnun isə burada nə atası, nə anası yadına düşür. Və onun istədiyi təkcə ölüm idi və qanlı göz yaşı tökür atası bunu görəndə. Məcnun atasını görəndə tanımır. Kimsən ey mənim həmdəmim deyə müraciət eləyir. Məcnun deyir sən elçisən, yoxsa yolçusan? Əgər elçisənsə xəbərini yetir, sonra get. Yox əgər yolçusansa burada boşuna vaxtını itirmə. Get mənzil axtarma. O da deyir bəs sənin atanam. Mən elə düşünürdüm ki, sən olanda nəzrin yaz vermişdik. Mənim köməyim olasan, fəxrim, şərəfim, ümidim olasan. Deməli, Məcnunun atası ona yol göstərmək istəyir. Deyir ki, ağıllı ol, indi ağıllı olmalısan, özündən xəbərsiz idinsə, indiyə kimi, bundan sonra ağıllı ol, vəhşilərlə oturub durma, quşlarla oturlar, vəhşi ilə, amma sən də həmcinslərlə otur. Bunu Nöfəl də Məcnuna məsləhət görmüşdü. Deyir, hətta mənim belimin bükülməsi, mənim qocalığımın, hətta qəbrə tərəfə gedirəm də, yəni ölürəm mən. Bu isə belimin bükülməsi də ona sübutdur. Deyir, gəl yerimi sənə tapşıram. Sən məndən sonra xəlifə ol və deyir ki, sən niyə bütpərəstsən, niyə bəsliksən, bundan nə fayda olacaqdır? Deyir, ancaq bu cür olmaq insana xəcalət gətirər. Deyir, başqa bir dilbərə könül ver ki, onun da nəticəsi olsun. Deyir ki, sənin o xoşbəxt Şahinin var. Şahin deyəndə Leylini nəzərdə tutur. Deyib, gah Nöfəlin qulluğunda durur, gah da İbn Səlama can dostu olur. Deyir, yəni Leyli gah buna könül verir, gah bura. Halbuki sən həmin qız üçün özünü öldürürsən. Deyirsən bu cür pis olmağın digər düşmən məclisin çırağıdır. Canını boş yerə güdaza verməkdən deyir utan və dünyanın vəfası yoxdur. Tutaq ki, yarın sənə deyir, hətta yar oldu. Onunla qovuşanda bil ki, gün gələcək, yenə də ayrılacaqsan. Atası deyir, yenə də ayrılacaqsan. Boş-boş gəzməyi deyir, burax, Allahı yada sal. Ruhun son sığınacağı, son qayıdacağın yer deyir Allahdır. Axırda ruhun Allahındır və buna deyirsən əməl etməlisən. Ustad muzdu hər kəsin əməlinə görə verir. Ey bu iş evinə, dünyaya gəlmişsən də bir əməldən yapış, qafil olma deyir. Deyir ki, mənim artıq bu torpaqdan ayrılmaq, ölmək vaxtım gəlibdir və beləliklə də deyim, yəni yerimi sənə vermək istəyirəm, malımı, mülkümü yadlara vermə. Çünki onu çox əzabla mən yığmışam və istəmirəm ki, başqa xəzinələrin, özgələrin payı olsun. Yəni qıyma da ona. Və qəm səni həmişə bu hala salmayacaq. Və beləliklə kimsəsizliyə bağlanıbsansa, qorxuram kimsəsiz və qılsız qalasan. Aqil insan uzağı görən olmalıdır. Deyir, aqil ol, dünyada ümid bir dirəkdir. Və qoca nəsihətini bitirəndən sonra artıq bu sözlər Məcnuna təsir edir. Deyə bilər Məcnuna təsir etmir, xeyr edir. Müdrik sözlərə mail oldu və Məcnun fikrə düşdü. İstədi ki, artıq bu dəlilik zəncirini qırsın və sevdasının əsri olmasın. Bunu istəyir. Dildar arzusundan keçib bir daha eşqə düşməməyi istəyir Məcnun, amma yenə eşq şəhriyarı o yazığı qulluğuna çəkir. Ey bu dünyada bütün varlığı ilə mənim olan bu cisim, bu canda sənin nəyin var? Cana təmas salma ki, mənimdir. Tənimdən əl çək ki, məskənimdir. Məndən keç, canımdan, tənimdən ayrıl. Varın qoy özünün olsun, özün bil. Yəni atasına deyir ki, varın da özünün olsun. Gül kolu kimi qanı cuşa gəldi. Bülbül kimi fəğanici. Ey sözləri tamam haqlı olan və atasını haqlı adlandırır. Nəsihət mənə sağlamlığın nişanı olan. Mən inanıram öyüdünün, kəlamının, fikirlərinin faydalığını mənim xeyrimə deyir atacan danışırsan. Amma deyir ki, qulaq tutdumsa da nə fayda eşitdim, unutdum. Sən demə sözümdən xəbər tut. Mənim özümdən deyir xəbərim yoxdur. Daxilim və xaricim eşq alıb, səbrimin sükutumu yel alıb. Bax Məcnun atasını haqlı adlandırır, istəyir, atası kimi istəyir divanəliyin zəncirini açsın. Yenə də onun içərisinə bir eşq qalxır, deyir ki, sən eşqin elə bir əsrisən də. Mən çox ağıla can atıram, amma sevdə yolumu tutubdur. Yox, sən hara eşqi tərk etmə yara. Əzəli eşqdə candan çıxarmı? Deyir, bu
yaradılışdan eşq var. Deyir, buna görə də sən məni tərk et, çünki səni tərk etmişəm. Deyirsən də məni elə qarşılıqlı olsun. Rəhm elə zaman-zaman nəsihət verib məni sağaltmaq arzusuna düşmə. Bu rəftarından dərdim, qəmim yeldən o güclənən kimi artar. Para-para olmuş şüşənin canlanmasına çarə varmı? Deyib düşün bir şüşədir. O para-para olub qırılıbsa, onu yenidən yaratmaq olar? Yox. Necə ki də mənim eşqim var qəlbimdə. Yəni mən əvvəlki Məcnun ola bilmərəm. Onu qoyub və beləliklə ancaq mənə mal-mülk sözünü söylə. Oğlun da özün kimi bilmə. Deyir, yəni mən sənin kimi deyiləm. Fərz elə ki, mən mala sahib oldu, getdi, yenə dövləti özgəsinə qoydu. Belə bir nümunə çəkir. O eşq ölkəsinin padşahı bəla, dərd, zirvəsi ay üzr istəyib ah çəkirdi. Atasının qəmini anladırdı, birdən zəif bədəni titrədi, qolunda, qolçağında qan qopdu. Bax, Məcnunun qolunda bir dənə qan qopur. Atası heyrət elədi, bir dənə damarlarında qan göründü, hətta qolundan görünürdü. Fikir eləmə Pərizad, pərüzlü, bütününə qan aldılar. Bütün deyəndə deyir, yəni Leylimdən qan aldılar. Leylinin ruhu ilə mənim ruhum eynidir. Ondan qan alanda mən bədənimdə hiss eləyirəm. Deyir, çünki ona neştər iynə vuruldu, onun nişanəsi də məndə göründü. Biz iki bədəndə bir ruhuq. Bizdə ikiliş nişanı yoxdur, hər birimizdə özgə canı yoxdur. Sən sanma ki, odur mənəm. İki tənimiz də bir canlıdır. O bir bu halı bildi, Kamalın qiymətini insafla anladı, bildi ki, bu nə ekş pozulan, yəni artıq Məcnunu başqa yerə apara bilməyəcək və bunun nə hiylə ilə eşq zail olmaz, bir daha nəsihət etənə vurmaqla əzab vermədi. Qovğa yolunda əl çəkib, ümidsiz öz oğlu ilə vidalaşdı. Keçirik növbəti hissəyə. İndi isə davam edirik növbəti hissə ilə. Mən videonu dayandırıb işarələyirəm ki, sizə daha rahat olsun. İbn Səlamın vəfat etməsi və nicat tapması. Deməli, Leyli İbn Səlamla evlənəndə ona bir dənə belə uydurma əhvalat demişdi ki, güya sən mənə toxuna bilmərsən, güya əgər sən mənə toxunsan öləcəksən. İbn Səlam da ona toxuna bilmirdi və bir növ İbn Səlam fikrə düşür, yatağa düşür, dərdinə dava, xəstəliyinə əlac tapılmır. Leyli fəğanə gətirmək üçün ona da bəhanə lazım idi. Güya ki, ərinin yasını tuturdu. Əslində Leyli öz fəğanına tuturdu burada və deyir ərəblərdə belə bir adət var idi ki, əgər ölübsə 1-2 il ona matəm tutulmalı idi. Bu deməli blok 20-də, yəni dimdə düşən sualdır. Və o gözələ bu adət xoş gəldi. Ah fəğan etməyə başladı və atası evinə döndü. Artıq əri ölübsə orada nə işi var? Zeyd Qəmxar bu hadisədən tez xəbərdar oldu, gedib muştuluq verdi. Zeyd sevindi. Məcnun bunu eşidəndə fəryad qopardı. Bu hala ağladı. Zeyd başa düşmür ki, bəs sənin rəqibin ölüb də İbn Səlam, Leyli ilə qovuşa bilərsən, niyə ağlayırsan? Məcnuna deyir ki, o mənim dostum idi. Çünki ona görə dostumdur ki, o da Leyliyə aşiqdir, mən də aşiqəm. Mənim sevdiyim qıza kim aşiqdirsə, o mənim dostumdur. Mən bu kamala çata bilmədim, ağlamağımı eyib tutma. Deyir, o kamala çatdı, amma mən o kamala çapa bilmədim. O canını tapşırdı, öldü, öz yoluna kamil çıxdı. Keçirin növbəti hissəyə. Bu hissədə uşaqlar nə deyir? Bu hissə artıq Hind kinosudur. Leylinin dəvəyə sirrini açması. Deməli, artıq atası evə gedir, dəvə ilə yola düşür Leylə. Leyla burada gələndə dəvəyə deyir ki, sən də mənim kimi ağlayırsan, sənin də cilovun özündə deyil, axı dəvənin boynunda cilov var. Deyir, yəni ipin başqasının əlindədir, eyni mənim kimi də. Deyir, biz eyni yolun yolçusuyuq, gəl söhbət eləyək. Deyir, dəvə, eyni dərddənib, Məcnunun yerini bilirsənsə, məni ora apar. Birdən Leyli huşunu itirir. Hind kinosu buradan başladı. Sarivan da dəvələri idarə eləyəndə karvan başçısıdır. Sarivan da bundan xəbəri olmur ki, Leyli arxada qalıbdır və dəvə də üz tutur başqa səmtə. Leyli gözünü açır, görür ki, yoldaşları orada yoxdur, nə yolu tanıyır, nə yolçular var. Məcnunun diyarına, beləliklə o sürür, gəlir Məcnunun diyarına satır və yolda bir adam görür, Leyli. Deyir, kimsən? Cavab verir ki, bəs Məcnunam. Deməli, Leyli Məcnunu bu hissədə tanımır və ona inanmır. Deyir ki, ey özündən razı, qarışqa özünə deyir əjdaha deyə bilər, ya yaxud da qarğa özünə bülbül deyə bilər. Sən yəni Məcnun deyilsən. O da deyir ki, bəs yaxşı, Məcnunun bir nişanəsi nə ilə bilirsən ki, Məcnundur? Nədən bilərsən ki, mən Məcnunam? O da deyir ki, sən səfilsən, o mətlidir, o dilrubadır, qəddi də, üzü də dilrubadır, dür üzlüdür. Məcnun idraç əhli sayılır, şeirləri var incə, dili tıpaçdır.
Amma səndə hanı o ürək yandıran, əda ürək işıqlandıran? Deyirsən lalsan. Məcnun deyir ki, hal əhli lal olur. Deyir mən çünki rahatlıqdan çıxmışam. Mənim kimi rahatlıqdan uzaq olan birinin lal olması lazımdır da. Leyli də deyir ki, mən o zaman inanaram ki, Leylini sevirsənsə danış və şeirlə onu anlat. Uşaqlar, 4-cü hissənin izahı bu qədər. Növbəti hissədə artıq 5-ci hissə ilə Leyli və Məcnun tamamlayacağıq. Sağ olun, salamat qalın.